Paşinyan və Əliyev Brüsseldə yeni görüşə hazırlaşırlar. Xarici İşlər Nazirləri isə Vaşinqton görüşü başa çatandan sonra növbəti dəfə yenidən Moskvaya gedəcəklərini bildirirlər. Vəziyyəti siz necə dəyərləndirərdiniz? Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin 4 gün davam etmiş görüşləri müəyyən bir ümid yaratmışdı. Amma çox təəssüf ki, artıq bu görüşlər başa çatandan sonra biz görürük ki, çox da optimist olmaq lazım deyildi. Amma buna baxmayaraq, mən bu görüşlərdə müəyyən bir fayda da görürəm və onun müsbət tərəflərini əvvəlcə vurulamaq istəyirəm. İlk növbədə müsbət tərəf ondan ibarətdir ki, artıq Vaşinqton formatı formalaşmış oldu. Yəni biz aprel ayı ərzində ABŞ Dövlət Departamentinin çox ciddi şəkildə Azərbaycan-Ermənistan sülh danışıqlarına qoşulduğunu gördük və 4 gün ərzində Vaşinqtonda keçirilmiş bu görüşlər artıq davam edəcək bir format yaradacaq və mən bunu müsbət bir hadisə kimi qiymətləndirirəm ki, yalnız biz Moskvanın ümidinə qalmayacağıq. İkinci müsbət tərəf ondan ibarətdir ki, Vaşinqton görüşlərində ABŞ-ın yanaşması bir presedent yaradır. Yəni, əgər indiyə qədər, məsələn, Moskvanın yanaşması necə idi? Hansısa təkliflər irəli sürürdü və tərəflər bir qayda olaraq Moskvanın, belə deyək də, irəli sürdüyü təkliflər Azərbaycanı qani etmirdi və Azərbaycan o təklifləri rədd eləmək məcburiyyətində qalırdı. Amma Vaşinqton təklif vermiş. Deyir ki, biz sizə şərait yaradırıq. Siz hansı razılaşmaya gəlsəniz, biz onu müdafiə edəcəyik. Və tərəflər özləri otururlar, hər biri öz qırmızı xətlərini deyir. Harada, nədə, güzəştə gedə bilərlər, onu danışırlar. Və tərəflərin mövqeləri bir-birinə tam aydın olur. Və bu bir presedent yaradır ki, hətta Vaşinqtonda olmasa da, gələcəkdə nə zamansa, bu sülh sazişi məhz bu iki tərəfin iradəsinə söykənib hazırlanacaq. Hansısa bir paytaxtdan, paraşütdan bizə enmiş bir sülh sazişi yox, birbaşa Bakı və İrəvanın birlikdə razılaşdırdığı bir sülh sazişi olacaq. Bunu mən müsbət tərəf kimi qiymətləndirirəm. Amma sizin də vurguladığınız kimi, çox təəssüf ki, həm Paşinyanın, həm Əliyevin mətbuata verdiyi pesimist açıqlamalar göstərdi ki, bu görüşlər başlamazdan öncə bizim xəbərdar etdiyimiz kimi təəssüf ki, nəticə olmadı və nəticənin bu mərhələdə olması mümkün də görünmür. Nəyə görə? Biz öncədən demişdik ki, Rusiya hələ o qədər, o həddə zəifləməyib ki, tərəflər Rusiyanı tam olaraq göz ardı etsinlər. Həm Azərbaycan rəhbərliyinin, həm Ermənistan rəhbərliyinin bir gözü Moskvada qalır. Və bu vəziyyət hələ aydınlaşmamış qalır. Yəni, Rusiya beynəlxalq münasibətlər sistemindəki mövqeyini tam itirməyib. Xüsusilə Cənubi Qafqazdan hələ də o bir faktor olaraq qalır. Ona görə də tərəflərin bir gözü Moskvadadır. Necə ki, heç orada görüş başa çatar çatmaz. Əvvəla deməli, Rusiya tərəfindən sərt tənqid olundu o proses. İkincisi, dərhal Xarici İşlər Nazirləri çağırıldı demək olar ki, Moskvaya. Və üstəlik elə günü sabah, deməli, Paşinyan ayrıca da gedir Putinlə görüşməyə. Beləliklə, Rusiya faktoru hələ bölgədə qalır. Rusiya faktorunun bölgədə qalmağı birinci səbəbdir ki, hələlik bu sülh müqaviləsinin imzalanması real görünmür. Baxmayaraq ki, səylər davam eləyəcək. İndi gözlənilir ki, Brüsseldə görüş olsun İlham Əliyevlə Paşinyanın arasında. Moskvada Xarici İşlər Nazirlərinin ayın axırına qədər görüşü gözlənilir. Sonra Kişinyovda yenidən İlham Əliyevlə Paşinyanın Avropa Birliyi rəhbərlərinin iştirakı ilə görüşü gözlənilir. Yəni, Qərb israr eləyir bu sülh sazişinin imzalanmasından ötürü. Amma mən müşahidə edirəm ki, hələlik nə Rusiya buna imkan vermək fikrində deyil və onun buna hələ gücü çatır, nə də Azərbaycan və Ermənistan rəhbərləri çox da maraqlı deyil ki, bu proses sürətlənsin. İndi mən bunu izah eləyəcəm. Deməli, Rusiya ona görə imkan verməyə bilir ki, o hələ də həlledici məğlubiyyətə Ukrayna savaşında uğramayıb. Onun hələ də müəyyən bir revanş istəkləri var. Elə bu günlərdə biz şahid oluruq ki, Kiyev, başqa Ukrayna şəhərləri ağır atəşə məruz qalır, raket hücumlarına, dron hücumlarına məruz qalır. Rusiya hələ bu savaşda məğlub olacağı ilə barışmır və təbii olaraq
Azərbaycan və Ermənistan rəhbərləri üzərində təsirində saxlayır. İkincisi, Qarabağdakı o Rusiyanın köməyi ilə yaradılmış qüvvə, Araik Artunyanın təmsil elədiyi o qondarma qurum faktiki Rusiyanın regiondakı 5-ci kolonu kimi hərəkət edir. Artıq o Qarabağdakı separatçı qurum çox aydın şəkildə Ermənistanın yox, Rusiyanın əlaltısı kimi hərəkət edir. Bilavasitə Rusiyadan təlimatlar alır və Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıdığını açıq bəyan etdikcə, həmin o Araikin rəhbərliyi elədiyi o qondarma qurumun Ermənistana tənqidləri artır. Onlar faktiki araqarşıdan funksiyasını yerinə yetirirlər. Deməli, Qarabağdakı o Rusiyanın himayədarlığı ilə yaradılmış 30-50 minlik bir icma yaranıb. İndi özləri deyirlər ki, güya 100-120 min nəfərdirlər. Həmin icma, o cümlədən onların nəzarətinə verilmiş 10-20 min arası silahlı qüvvə faktiki regiondakı sülhə ən böyük təhlükə, təhdid olaraq qalır. Və Rusiya məhz həmin qüvvənin vasitəsilə hər zaman atəşkəsin pozulmasına, müxtəlif təxribatlara səbəb ola bilər. Beləliklə, Rusiya faktoru var və ona görə də hələlik çox təəssüf ki, bəzi deməli, pozitiv addımlar atılsa da, ümidverici addımlar atılsa da, amma o böyük, hər tərəfli, sabit sülh üçün zəmin yetişməyir. İkinci bir məqamı da mən vurğulamaq istəyirəm. Anons elədim ki, mənim müşahidəmə görə heç tərəflər də tam da tələsmirlər bu sazişin, sülh sazişinin imzalanmasına. Tərəflərin marağı nədən ibarətdir? Paşinyan ritorikasını sərtləşdirib xeyli dərəcədə. Nə ilə əlaqədardır bu? Paşinyan həmin adamdır ki, bir neçə ay əvvəl deyirdi ki, mən elə bir saziş imzalayacağım Azərbaycanla ki, həmin bu 29,8 min kvadrat kilometrlik Ermənistanın tanınmış torpaqlarında bizim azad və firavan yaşamağımız naminə mən o sazişi imzalayacağım və ondan sonra siz istədiyinizi mənə deyəcəksiniz, xəyanətkar elan eləyəcəksiniz, devirməyə çalışacaqsınız, amma mən bunu eləyəcəm. Belə başlamışdı. İndi o ritorikadan geri çəkilməyə başlayır. Səbəb nədir? Səbəb çox sadə. Bütün bu illər ərzində Rusiyanın apardığı siyasət və Ermənistanın düçar olduğu müxtəlif uğursuzluqlar Paşinyanın reytingini aşağı salıb. Hal-hazırda Paşinyan özünün siyasi karyerasında 2018-ci ildə Ermənistana iqtidara gələndən sonra ən tarixi minimum reytingini yaşayır. Və bu zəiflədiyinə görə onun artıq güzəştə getmək imkanları da azalıb. Kim güclənib bəs? Onun reytingi azalıb. Bəs kim güclənib? Millətçi, revanşist, Rusiyapərəst qüvvələr güclənirlər. Onlar toparlanıblar. Ötən müddət Ermənistanda o revanşist qüvvələrin özünü bərpasına, rehabilitasiyasına kömək elədi. Bax, mən bunu hər zaman deyirdim ki, 2-ci Qarabağ savaşında bitdi mi hərbi mərhələ? Bir halda ki, İlham Əliyev özü üçün qənaətə gəldi ki, bundan artıq hərbi yolla eləyə bilmirəm. O barədə biz danışmışıq ki, bu qənaətə gələn zaman səhvə yol verib. Amma hər halda o bu qənaətə gəlmişdirsə ki, artıq hərbi yolla bundan artıq getmək olmaz, sonra müxtəlif ara qatan şüarlar ortalığa salmadan, həmin o Zəngəzur kimi, Göyçə kimi, İravan kimi, nə oldu onlar, niyə xatırlamır onlar bəs? Əgər alan idisa, indi davam eləsin də, təbii ki, alan deyildi. Amma o şüarlar bizi geriyə saldı və biz vaxt itirdik, Ermənistanda həmin o darmadağın edilmiş revanşist, millətçi, şovinist qüvvələr rehabilitasiya olundular. Zaman bizim əleyhimizə işlədi və onlar beynəlxalq aləmdən aldıqları dəstəyin hesabına toparlandılar. Və Paşinyan mövqelərini xeyli dərəcədə itirib, zəifliyib mövqeləri. Həmin o üzərinə gələn agresiv dalğadan müdafiə olunmaqdan ötürü nə edir? Ritorikasını sərtləşdirir bizə qarşı. Gedir, Praqada danışır ki, Azərbaycan soyqırıma hazırlaşır, etnik təmizləməyə hazırlaşır Qarabağda. Hazırlaşan daha nəyə görə imkan verirdi ki, siz ora 50 min erməni köçürəsiniz? Hazırlaşan ora Xankəndi boş olanda gedib girərdi Xankəndinə? Daha nəyə görə sizə imkan verirdi ki, 25 min nəfərlik mühasirəyə düşmə ərəfəsində olan silahlı qüvvəni də xilas eləyəsiniz? Deməli ki, belə bir hazırlıq yoxdur. Amma bu ritorikanı nəyə görə sərtləşdirir? Daşnaqlara, başqa rəqiblərinə nümayiş etdirir ki, mən sizdən də sərt Azərbaycanla mübarizə aparıram. Çünki bunu açıq demək lazımdır ki, Paşinyana qarşı çox ciddi bir müxalifət var ki, onların təbirincə güya Paşinyan Qarabağı satırmış.
Qarabağ bizim öz torpaqlarımızdır və əvvəl-axır o Azərbaycanın tərkib hissəsi kimi tanınmalıdır. Vaxtı ilə bunu Terpetrasyan da deyirdi. Amma görürsünüz, toparlanıb həmin o separatçı qüvvələr, həmin o revanşist qüvvələr. Rusiyanın birbaşa yardımı ilə, başqa xarici himayədarlarının, diasporanın yardımı ilə toparlanıblar. Və Azərbaycan hakimiyyətinin dünyadakı negatif imici onları ruhlandırıb, beynəlxalq təşkilatlardan aldıqları qərarlar Azərbaycana qarşı onları ruhlandırıb. BMT Cinayət Məhkəməsinin qərarı, Avropa Parlamentinin Azərbaycanı birmənalı mühakimə edən qətnaməsi, BMT-dəki müzakirələr, Avropa Şurasındakı müzakirələr, ayrı-ayrı dövlətlərin rəsmilərinin Azərbaycana qarşı açıqlamaları, bunların hamısı onlarda ümid yaradıb ki, bu iş çox da ümidsiz deyil. Digər tərəfdən indi hal-hazırda İranın ortaya qoyduğu açıq-aşkar Ermənistana dəstək siyasəti. Bunların hamısı bir yerdə Ermənistanda revanşist qüvvələri ruhlandırıb, Paşinyan zəifləyib və zəif liderlərdə kompromisə gedə bilmirlər. Bax, məsələ bundadır. Birinci məsələ budur ki, Ermənistanın rəhbəri, baş naziri nəyə görə əvvəlki qədər həmin o sülhə doğru can atmır. İkinci, heç Azərbaycanın rəhbərliyi tərəfindən də xüsusi maraq mən müşahidə edəmirəm. Yəni, məntiqlə də bu başa düşünəndir. Təsəvvür eləyək ki, Azərbaycanla Ermənistanın arasında həqiqətən də uzun müddətli bir sülh sazişi imzalandı. Sonra nə olsun? Sonra deməli, həmin Qarabağda yaşayan ermənilərin hüquq və təhlükəsizliyi məsələsi gələcək gündəmə. Yaxşı, Azərbaycan onlar üçün haqlı olaraq əlahiddə bir status vermək istəmir. O zaman gündəməndə gələcək. Azərbaycanın bütövlükdə bütün coğrafiyasında hüquq və azadlıqların təmin olunması lazımdır ki, Xankəndində, Ağdərədə, başqa bölgələrdə də, ermənilərin yaşadığı ərazilərdə də həmin o hüquq və azadlıqlar olsun. Bir halda ki, sən ora muxtariyyət vermirsən düzgün olaraq, o zaman nə etməlisən? Sən bütün ölkədə hüquq və azadlıqları təmin eləməlisən. Necə deməli, həmin insanlar bu vəziyyətlə barışacaqlar və onların himayədarları buna göz yumacaq ki, yaxşı, bu icma qalır, Azərbaycanın vətəndaşlığını qəbul edir, amma bunların sərbəst toplaşma azadlığı ola bilməz, müxalifətdə ola bilməz, partiya yarada bilməzlər, hansısa etirazlar həyata keçirə bilməzlər, seçilmək, seçmək imkanları məhdudlaşacaq, olmayacaq, bunlar da siyahi ilə müəyyənləşəcək, harasa seçilib seçilməmək. Bunu qəbul eləməz axı onların havadarları, elə deyilmi? Deməli, nə olacaq? O zaman bu günə qədər çox təəssüf ki, Azərbaycanda bu, belə deyək, milli çoxluğun, Azərbaycan vətəndaşlarının mütləq əksəriyyətinin, hüquq və azadlıqlarının tapdalanmasına tolerant yanaşan bir sıra beynəlxalq təşkilatlar da Qarabağda sülh yaranandan sonra, Azərbaycanla Ermənistan arasında sülh yaranandan sonra gündəmə nəyi gətirəcəklər? Demokratikləşməni. Labüdən. İlham Əliyev bunu bilmirmi? Bilir. Ona görə də tələsmir. Nəyinə lazımdır ki, uzun illər vaxtı ilə Minsk qrupu görüşüb, nəticəsiz görüşlərlə uzadıblar prosesi. İndi də Minsk qrupu yoxdur, İlham Əliyevlə Paşinyanın deməli, nəticəsiz görüşləri silsiləsi başlaya bilər. Necə ki, başlayıb. Brüssel prosesini orada yarımçıq saxla, burada Vaşinqton prosesi başla, onu yarımçıq saxla, keç Moskva prosesi apar, təzədən bir də qayıt Vaşinqtona, orada bir addım at irəli, iki addım geriyə get və s. Uzat prosesi. Hər iki tərəfin çox maraqlıdır. Hər iki tərəfin deməli özlərinin hakimiyyət maraqlarına sərf edir ki, proses uzansın. Və başqa kimin xeyrinədir bu prosesin uzanmağı? Rusiyanın. Beləliklə, çox təbii şəkildə bu əsas aktyorlar, prosesin əsas aktyorları, yəni burada cüya vasitəçilik eləyən Rusiya, hansı ki, biz bilirik ki, bütün zamanlarda bu münaqişənin alovlanmasından yana olub. Rusiya istəyir ki, bu münaqişə qətiyyən bitməsin. Bunun artıq biz çox danışmışıq, heç bir müşkəsi yoxdur bununla bağlı. Və heç Azərbaycan və Ermənistan rəhbərlərinin də xüsusi bir həvəsi yoxdur ki, bu müharibə səhifəsini bağladıb, ondan sonra da Azərbaycan üçün demokratikləşmə səhifəsi açılsın, Ermənistan üçün isə Paşinyana qarşı revanşistlərin əlində fürsət yaranmış olsun. Bax, bu negativ bir prosesdir və bizi sülhdən geri saxlayan bir prosesdir. İndi mən qısaca onu əlavə eləmək istəyirəm ki, bu prosesin uzanmağı da yenə bizim vəziyyətimizi daha da pisləşdirəcək. İndi baxın, bu tarixi baxımdan, zaman baxımından baxaq ki, yaxşı, bu hər, nə hər, nə müharibə dövrü tutaq ki, uzandı. Mən təqribən il yarım, iki ildir ki, israr eləyirəm ki,
Azərbaycan və Ermənistan rəhbərləri bir məsələdə razılığa gələcəklər ki, nə hərb olsun, nə müharibə. Rusiyanın da konsepsiyası budur. Bu prosesi faktiki il yarım, iki ildir ki, mənim proqnozuma uyğun olaraq İlham Əliyevlə Paşinyan aparır. Nə hərb, nə sülh. Çünki hərb üçün meydan yoxdur, sülhü də o qədər də istəmirlər və prosesi bu şəkildə uzadırlar. Amma biz təhlil eləyək, bu prosesin uzanmağı kimin xeyrinə olacaq? Çox təəssüf ki, Ermənistanda Paşinyandan daha realist bir siyasi qüvvə yoxdur. Yəni bizi, məsələn, onun da müəyyən o aqressiv açıqlamaları qıcıqlandırır. Amma ondan daha yaxşısı yoxdur Ermənistanda. Paşinyanın indi reytinginin düşməyindən mən danışdım. Paşinyan əgər ya zorla, çevriliş yolu ilə, ya növbəti bir demokratik seçkidə uduzacaqsa, onun yerinə gələn qüvvələr daha Rusiya pərəst və daha aqressiv, daha anti-Azərbaycan olacaq. Bax, bunu biz bilməliyik. Bax, bir negatif məsələ budur. Zamanın uzanmağı bizi elə bir ki, o lənətlənmiş dairəyə sala bilər. İki, zaman uzandıqca, Rusiya yıprandıqca, Azərbaycan hakimiyyətinin Rusiya ilə manevr eləmə imkanları tükənəcək və Azərbaycanın qeyri-demokratikliyi hamının yadına düşəcək. Və Azərbaycandakı rejimə qarşı demokratiya istiqamətindən baskılar artacaq. Yəni, indi ki, o İlham Əliyev deyir ki, biz Azərbaycan konstitusiyasına uyğun olaraq hüquq və azadlıqlar verəcəyik Qarabağdakı erməni vətəndaşlarımıza. Zaman keçdikcə daha uca səslə və daha çox qurumdan tələb gələcək ki, o Azərbaycan konstitusiyasını heç işlədiyini biz görmürük axı. O Azərbaycan konstitusiyası hansı şey arayır axı? O Azərbaycan konstitusiyası axı Azərbaycanda yaşayan, nəinki Azərbaycanlılığı qəbul edən, Azərbaycan üçün ölə bilən, Azərbaycan üçün əlil ola bilən insanların hüquqlarına, azadlıqlarına heç təminat vermir. Həmin bu sizin separatçı dediyiniz adamlara hansı təminatı verəcək və Azərbaycan hakimiyyətinə baskılar artacaq zaman içində. Deməli, o tərəfdə aqressiv qüvvələrin reytingi və siyasi proseslərə təsir imkanı artacaq, Azərbaycan hakimiyyətinə beynəlxalq təzyiq artacaq və bugünkündən də daha əlverişsiz sülh sazişi çıxa bilər qarşımıza. Bax, ona görə mən deyirəm ki, 2020-ci il 9 noyabr üç tərəfli razılaşmasından sonra hər ötən ay, il bizim əldə edə biləcəyimiz sülh şərtlərini bizim əleyhimizə dəyişir. Yəni, zaman o baxımdan çox təəssüf ki, bizim xeyrimizə işləmir. Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyəti bunun fərqində olmalıdır. Hökumətin üzərində müəyyən ictimai rəyin baskısı olmalıdır. Və bu açıq ifadə olunmalıdır ki, bir halda ki, artıq müharibə variantları bitib, biz istəmirik ki, bu nə hərb, nə sülh dövrü uzansın. Bu nə hərb, nə sülh dövrünün uzanmağı Azərbaycan üçün nə gətirir? Ancaq bəla gətirir. Mənasız ölümlər, mənasız atəşkəs pozuntuları və eyni zamanda ölkənin daxili siyasətində demokratikləşmənin önünü kəsmək üçün bir vasitə kimi istifadə olunur.